imkan ver de biraz bir işimizi görək. Deməli yenə də temaları biz edirik. Azərbaycanda bir ilk, hətta Türkiyədə də bu maçın tam incələməsini hələ axtarsam da tapa bilmədim. Buradan hər kəsə salam, Türkiyədə olan dostlara, qardaşlara. Və qarşınızda BMW M5 F90. Deməli belə, qarşımızda və yaxud da ki mənim arxamda BMW M5 F90 model durub. Bildiyiniz kimi BMW-nin son, yəni ən son çıxartdığı tema maşın, dillər əzbəri olan, videoları çoxalan, əsasında drift videoları ilə efirdə yayımlanan BMW M5 modeldir. İlk növbədə istəyirəm açarından başlayayım sizə danışmağa. Bu maşının standart açarıdır. Burada gördüyünüz kimi logos var, M xəttləri var. Amma maşının digər bir açarı da olur. O da komplektasiyadan asılı olaraqdır. Yəni əlavə ödəniş eləyərək, səhv eləmirsə 300 euro ödəniş eləyərək əlavə olaraq o touchscreen-lə olan açardan əldə edə bilərsiniz. Amma qeyd eləmək istəyirəm əvvəlcədən, axır vaxtlar həm BMW olsun, Mercedes olsun, yəni son zamanlarda, son illərdə bu sport görünümlü maşınlar, yəni daha çox alınan maşınlar hər şeyi bağlayıblar komplektasiya söhbətinə. Yəni belə bir şey deyim ki sizə, misal üçün 2000-lərin əvvəllərində siz əgər bir M maşın almaq istəyirsinizsə, girirdiniz salona və ya 46 M3 olurdu, ya 46 M3 CSL olurdu demək istəyərdim, onu da deyə bilmirəm. Çünki o da limited-di, o salonda olmurdu. Yəni bir cür maşın vardı, 46 M3. Alırdın, sürürdün. Amma ondan sonra artıq başladı bu, 60'da da elə standart gedirdi. Amma sonra başladı F10'dan etibarən, F10'da, F90'da da hər şey BMW başladı əlavə-əlavə satmağa. Bu təbii ki marketing söhbətləridir. Biz bu günləri buna çox da girməyəcəyik, amma bu söhbət mənə xoş gəlmədi. Xoş gəlmədiyi üçün onu açıqlamaq istədim. Amma çox uzatmadan əsas məsələmiz haqqında bugün istəyirəm danışaq. BMW M5 Nürburgring trekində hal-hazırda rekord sedan olaraq BMW M5 F90 competition modelindədir. Yəni bu maşınımız competition deyil, amma arada 0-10'da 2 saniyə falan fərq var. Ona görə də yəni bu çox da orada vurğulamağa ehtiyac yoxdur. Əsas odur M5 yanımızdadır. Deyim ki M5-i aldınız, belə formada bu gəlib çıxmış sizin yanımıza standart olaraq. Bu maşının sahibi əlavə olaraq gördüyünüz kimi aşağılara bu hissələrdə, bu hissələrdə M performansın parçalarından istifadə edib. Ondan əlavə bu gördüyünüz grillər, abrisovkalar, türkçələr demiş böbrəklər standartda metallik rəngdə gəlir. Bunlar sonradan gördüyünüz kimi qara ilə vinillənib. Yan tərəfimizdə isə maşının gördüyünüz bu hissələri, M5 yazısı olsun, burada xromlar olsun falan hamısı qara vinillə qaraldılıb. Ön hissəmizdə olan faralarımıza isə əlavə olaraq biraz tünləşdirilmiş qoruyucu plyonka çəkilib ki, yolda daş falan belə şeylər dəyib maşının ön faralarını zədələməsin. Maşınımızın diskləri də hamısı, yəni stokdur maşın belə ümumi götürəndə hər şeyi. Sadəcə disklərimiz də metallik formada gəlir, daha sonra o da vinillənib, qara rəngində olub. Maşınımızın damı karbondur. Gördüyünüz kimi və bu maşında komplektasiyadan asılı olaraq belə formada gəlib. Stokda burada lük gəlir. Lük olanda isə maşın daha ağır olur. Maşının stok standart zavod buraxılışında çəkisi 1855 kilo olaraq yazılıb. Amma artıq dam karbon olanda, bəzi yüngülləşdirilmə işləri görüləndə biraz da çəkisi düşür. Və onu da qeyd edeyim ki, F10 modelindən, F10 M5-dən haradasa 50 yaxud 80 kilo falan daha yüngüldür bu maşın stok olaraq. Bundan əlavə maşınımızın yan güzgülərində gördüyünüz kimi bu da karbondur və bunlar hamısı bundan başqa. Ön hissədə olan kılıqlar, aynada olan coverlar, yan ətəklər olsun, hamısı M performansın parçalardır və hamısı orijinal karbondandır. Gəldiyi maşının belə gəldi arxa hissəsinə. Arxa hissəmizdə də bəzi yüngül dəyişikliklər olunub. Bunda necə ki maşının ön tərəfində, yanlarında M performans detallar var idi, arxa hissəmizdə də təbii ki var. Onun biri bizim bu maraqlı
görünümlü spoilerımızdı. Bu da karbondu və aşağıda da bir karbon difüzorumuz var gördüyünüz kimi. Maşının sağ tərəfinə sol tərəfi eyni olduğu üçün sağ tərəfi artıq keçmirəm, eyni şeydir. Və belə, istəyirəm biraz da maşının mühərriki haqqında məlumat verim, amma o məlumatı verməzdən əvvəl bir göstərim sizə də bir mühərriki. Görün, sonra məlumat verim. Kapotu da 2 dəfə açılır. 2 dəfəyə açılır, yəni standartı belədir. 1, 2. Və örtdük. Artıq gördüyünüz kimi bu maşında belə-belə falan belə şeylər eləmirəm kapotu açmaq üçün. Elə qaldırdın, özü açılır və budur. S63B44 kodlu bir mühərrikimiz var burada. Prinsipi belə götürəndə F10M5-in mühərriki ilə demək olar ki, eyni mühərrikdir. Amma yəni, təbii ki, fərq var. Fərq isə mühərrikin daxilində olan pistonlar olsun, bəzi detallar olsun, onlar hamısı forged ilə əvəzlənib və daha yuxarı performans verə bilir bu mühərrik. Yəni, bir növ F10M5-in mühərrikinin daha yenilənmiş, revizə olunmuş bir mühərrikidir burada və yeni kodu da var, S63B44, 8 silindirli, qoşa turbolu, yəni twin turbo olaraq dediyimiz 2 ədəd turbomuz var burada. Təbii ki, 2 burada hava filtrimiz var, yəni onları demək artıq ehtiyac yoxdur. Maşının bu hissəsində isə hətta bu karbondur bu. Nədir bu? Plasmas olacaq bu. Karbon. Karbondur bu? Yox, plasmas olar, deyirəm. Əlim yandı. Və burada bir incəlik hiss etmək istəyirəm. Misal üçün, stok olaraq bu gəlir və burada karbon görünümlü sərt plastikdir. Mühərrikin üst plasması, qapağı demərəm, yəni plasmasıdır bu. Yəni bunu əgər siz karbon olsun istəyirsinizsə, əlavə 1000 euro ödəniş eləməlisiniz. Yəni videonun əvvəlində demək istədiyim budur ki, niyə? Qardaşım, mən bu pulu verirəm, niyə? O söhbətlər olmur. Və bu hissəmizdən gördüyünüz kimi rasporkalar gəlir. Aşağı hissədə birləşir, bütün bura bağlı olduğu üçün, yəni əvvəlki maşınlardaydı, köhnə maşınlardaydı, açırdın hər şey əlimin altında. İndi hamısını bağlayıblar, plasmasların falan altındadır, gizlədiblər. Görünüm amma çox gözəldir. Mühərrikimiz tam-tamına düz 600 at gücü verir. Torkumuz çoxdur, torkumuz 750 torkumuz var. İt kimidir maşın, yəni biraz sonra sürəndə artıq biləcəksiniz, hiss eləyəcəksiniz. Və bu M5-in, burada da M5 yazılır, deməli. Bu M5-in indiyə kimi istehsal olunan M5-lərdən əsas fərqi isə ilk M5-dir ki, buraxılan, istehsal olunan bu maşının 4 təkərdə çəkə bilir. Yəni 4x4 söhbəti burada var və istədiyinizdə əsas məsələdə bir odur ki, həmişə 4 olmur. İstəsəz arxa çəkər eləyə bilərsiniz, istəsəz 4x4 olaraq istifadə eləyə bilərsiniz və bu maşının 0-100-ü 3.4 saniyə olmasının əsas səbəblərindən biri də bu maşının təkərlərinin, yəni ümumi alt sisteminin 4x4 olmasıdır. Yəni itki çox az olur belə olanda. Yəni bu maşınımızın xarici görünüşü bu qədər. İstəyirəm keçək maşının salonuna və biraz da sürəyi yoxlayaq, görək bu nə söhbətdir, nə gedir, getmir, nəsə problem zad var, yoxsa yox. Getdi, qardaşım. Uçmaq istəyirəm. Darararam. Və gəldik, çıxdıq M5-in salonunu biraz incələyək. İlk növbədə oturacaqlarımızda burada çox gözəl M5 burada yazısı var və indi hava işıqlıdır, qaranlıq olsaydı daha yaxşı göstərərdik isə orada qapını açıb bağlayanda burada işıqlarımız yanır və çox sevindim ki, yəni bu maşının salonu tam qara deyil. İki rəng var bu maşının salonda, həm kərpic rəng dediyimiz rəngdir və ortadan gördüyünüz kimi qara bir dəri xət gedir. Dəri işləməsi falan söhbət eləməyəcəm. Maşında hər şey necə lazımdır, yerindədir. Və maşınımız karbon kapotdan artıq bildiyiniz kimi standart komplektasiyadan milçəyara girdi. Kapot dedim. Desən öl. Gözləyə bilər, bunu çıxartmaq lazımdır. Va, get. Artıq maşının karbon damından bilməliydiniz ki, bu maşın standart komplektasiyada deyil. Yəni, əlavə o 300-500 euroluq olan bəzi şeylərin bir çoxu maşında artıq var. İlk növbədə istədiyi maşını istəyirəm işə salın və eləncəsində söhbətimizi eləyək. Start-stop düyməmizdə gördüyünüz kimi qırmızıdır, məncə çox qəşəng olub.
M4'lerde falan kırmızı değildi, qara olurdu. Sonradan o kırmızıya çevirmek olurdu. Ama burada artık kırmızı gelir. Mən çok beğendim bu söhbəti ve şasalaq yüngül. Məncə biraz pəncərəni açardım. Səs gəlir bəlkə. Və maşınımız işə düşdü. Amma ürəyim dözməyəcək. İstəyirəm maşının səsini sizə göstərim. Onun üçün keçək maşının arxasına. Deməli belə maşınımızın standartda səsi belə gəlir. Bütün egzoz sistemi hamısı stokdur, zavoddur. Və istəyirəm sizə yüngül səsin qulağı asdırım. Onu da qeyd edim ki, maşının mühərriki qızıb, yəni bayaqdan işlədirik, qızıb, soyuq motora qaz vermir. Yoxlayaq. Belə, maraqlı. Keçək sürüş testini. Maşınımızı işə saldıq. Açarımız artıq ehtiyac yoxdur, yəni qoyuruq bura. Onu da qeyd edim ki, burada wireless telefonları zaryatkaya qoymaq üçün bir yer də var, USB falan, hər şey yerindədir. Onları çox da dərinliyinə girmirəm. Standart maşında nə varsa, hamısı bunda var, artıqlaması ilə. Çox maraqlı sürətlər göstəricimiz var burada. Hər şeyi göstərir. Maşının hansı modda olması, yəni Sport, Sport Plus və asqı sisteminin komfortda olması, sportda olması, sükanın komfortda, sportda olması, hər bir şeyin burada göstərir. Və ortada da, tən ortada da hal-hazırda yazıb ki, 4VD. 4VD, yəni 4 çəkər. 2VD isə ikisi çəkir, yəni arxalar aparır və bizim burada maraqlı bir multimediyamız var. Multimediya deyən kimi aşağıda da bu xəttləri görürük, bu göy xəttlər gedir. Burada bunları multimediyada istəsək rənglərini də falan dəyişdirə bilərik. Audio sistemimiz haqqında istəyirəm məlumat verim. Standart paketdə bu hissə adi qara, burada kolonkalar gəlir, BMW-nin öz kolonkaları. Biraz yuxarı level bunun Bose audio sistemidir, onu da götürə bilərsiniz. Daha piki isə Bowers Wilkins audio sistemidir. Həmin maşında da budur və axşam vaxtı burada belə, mən görürəm, bilməm kamera düşürük. Burada belə pər formasında, ulduz formasında işıqlar yanır. Burada da aşağı hissədə də. Belə M1, M2, MX Drive setuplar var. M1, M2-ni başa salacağım. Birinci istəyirəm MX Drive-dan sizə məlumat verim. MX Drive, bax burada gördüyünüz kimi maşının 4 modu var. 4VD hal-hazır ki moddur, maşının 4-ü də çəkir. 4VD Sport və 2VD. Yəni 2VD konkret Allaha təvəkkül mod deyirəm mən buna. Çünki 600 at gücü arxa iki təkərdə olan bir maşını indi özünüz təsəvvür eləyin. Ona görə də biz bugün riski atmayacaq özümüzü. Özümüzü ya, yəni onu da qeyd edeyim. 4VD ilə maşını sürəcəyik və M1, M2 nə məsələdir? Onu da sizə qeyd eləmək istəyirəm. Sükanımızda 2 ədəd bizim burada qırmızı knopkamız var. Çox xoşuma gəlir bu knopkaların rəngi. Start-stopun rəngi ilə də falan eynidir. Burada M1 modu, misal üçün, qurduz özünüz üçün ki, DSC bağlı olsun. Yəni, sürüşməyə qarşı sistem bağlı olsun. 4-ü çəksin, misal üçün. Asqı sistemi də olsun, komfortda. Maşın olsun, Sport Plus-da falan filan. İstədiyiniz kimi düz-düz qoşduz. Yaddaşda saxladınız. Yəni, bir də ora girmirsiniz. Haçan istəsiniz, həmin yadda qalan modu M1-i basaraq və yaxud da ki, M2-yə də ayrı istədiyiniz modu verə bilərsiniz. Hansı istəsiniz bastınız, da vaxt itirmədən özü keçid eləyir həmin moda. Bir də burada aşağıda head-up display teması var. Head-up display standart bir formada olanda var və bunu yandıranda isə artıq head-up displayimizdə, head-up-ı da mən görürəm də, problem odur. Artıq sadəcə maşının sürətini görürük, neçənci skorsda olduğunu görürük və taxometrimizi tam görürük ki, vaxtında, vaxt itirmədən daha doğrusu skorsumuzu dəyişə bilək. Bir dənə də şey qeyd edeyim, çox xoşuma gəldi. Maşının gördüyünüz kimi sürətlər qutusunun başlığı da dəyişilib, yenilənib və ən əsas məsələ burada P var axır ki. Yəni, əvvəlki SMC sistemində neytralda saxlayırdıq və əyləcini çəkirdik, maşın elə dayanırdı. İndi artıq park modu da var. Bir də ki, əvvəllər bu sürətlər qutusunun tezliyini burada olan knopka ilə biz artırıb çoxalda bilərdik. İndi isə bu yuxarı üst hissəyə gəlib çıxmışdır. Və belə qırağda isə bizim DSC off knopkamız var və burada elədiyimiz setupları burada knopka ilə də eləyə bilərik. Bundan əlavə 360 dərəcə kamerası var. Onu da istəyirəm sizə göstərim. Bunun üçün maşını atırıq geriyə və budur. Görüntüsünü bizə verir. Həm də ki, arxa görüntünü də bizə verir. Buradan istəsək, hələ də oynaya bilərik. Böyür, arxa, qabaq, nə istəsək, eləyə bilərik. Bu belə, başqa nə qaldı? Hə, başqa bir də burada bizim exhaust knopkamız var. Bunun isə
nisbətən səsi alır və artırır bu knopka. Yəni bilmirəm o mənim mikrofonumuzda o düşəcək, düşməyəcək, amma biz hər şeyi açıb polunu vəziyyətdə sürəcəyik. Çox danışdım. Başlayaq. Kəmərlərimiz çox qəşəngdir. Gördüyünüz kimi Emin burada rəngləri var. Bunu taxırıq bura. Oturacaqlarımızı, belimizi biraz qaldıraq. Okey. Amma oturacaqlar həqiqətən çox qəşəngdir. Tutur, sıxır, saxlayır. Hətta buralardan da. Əvvəlkilərdə bunları əsas saxlayırdı. Burada artıq gördüyünüz kimi bizim çiyin hissəmizi də burada saxlayır. Və D1 standart modda yavaş-yavaş gedirik. Amma head-up display-imizi M moda qoymuşuq. Ona görə görürük qarşımızdakı olan hər şeyi. Və remin sıxdı məni. Burada maşının at gücü və torkunu Newton metrlə göstərəcək bizə. Və yavaş-yavaş gedirik. Onu da qeyd edim ki, BMW həmişə kimi yenə o əclaf əməllərindən əl çəkmir. Standartda kitabında yazıb ki, 0-dan 100-ə sürətlənməsi 3,4 saniyədir. Amma bir çox internetdə videolar var ki, dyno testdə maşın haradasa 0-100-ü 3,2 saniyə falan yığır. Və onu da qeyd edim ki, maşın tuningə çox açıqdır. Yəni, standart biraz intake-i dəyişməklə, yəni hava filtrinin falan o hissəni, hava ilə bağlı hissəni dəyişdiyimizdə və downpipe əlavə elədiyimizdə haradasa 100 at gücü falan artım olur. Bilmirəm, o nəyə lazımdır. Lazımdır, lazım deyil. Yəni, onsuz da maşın bəh gedir. Amma odur da. Hələ ki, yəni, dayday kimi gedirik. 60-la davam edirik. Yəni, bəlkə də maşın indiyə kimi belə sürülməyib. Candır. Atam yanımda olanda mən. Mən istəyirəm, biraz pəncərəmizi açaq. Əla gedir, yəni hələ M-zat heç nə yoxdur. Yəni, standart bir maşın bu dəqiqə özünü bir G30 kimi hiss eləyir. Tormuzlarımız çox yaxşıdır. Tormuzlarımız həqiqətən mıxlayır yerə. Və bu hissədə təbii ki, məclisimizə aş gəlir. M1 modu istəyirik indi yoxlayaq. Mənə elə gəlir ki, sadəcə M1-i bassam bəs eləməlidir. Aha, iki dəfə basmalıyıq. Bir, aha. Okey, yəni, hə, bas. Dəsəcə of yazdı ya. Hə, okey. Və iki dəfə niyə basırıq? Bir dəfə basırsan, soruşur ki, dəqiq, yəni 100% də, yəni. Okey, sən, hə, 100%. Özü dəyişəcək. Onu məndən tez dəyişir də bu, mən bilən. So, hə. İlk dəfədir ki, M bir maşındır, amma bu minus plusdan istifadə eləməyəcək. Səbəb isə, maşın sürətlər qutusunu o qədər inkişaf eləyib ki, bizdən tez dəyişir. Ona görə ehtiyac yoxdur. Yüngül var, maşın zat da yoxdur. Getdik. Oğlum, olası çox gedirəm. Hal-hazırda G geyirik. Amma nə yalan deyim. Yəni, ən azından part atmağı bilməsəm də sürməyə bilirəm. Çox qəşən gedirəm az. Mən də nə maşını sürsəm, onu tərifləyirəm. Amma level keçirik də, hər keçən videoda level atladığımız üçün yüngül burdan biz yolumuza... ...640 saat verir burda, nəsə... Bəli, öyrənirəm. Bir-iki gün məndə olsa öyrənirəm. Partda dolu. Aaa, 28. Çox basıram, elə bilə. AK-47 özümüzü. Çox ləzzətlidir. 30 litr yandırar da belə yazıq. Ciri, candarın kamerası yenə əyildi, həmişə kimi. Biraz da vertikal çəkəcək. Bəlkə atışıb alaq candar. İki böyrək səndən, ikisi məndən.
gedir də qardaşım, yəni gedmir demək, yəni ayıbdır da. Açığı bu maşından sonra bir dənə AMG GT falan incələmək istəyərdim ki, görüm və yaxud da ki Y63S, hə? Pis olmazdı. Amma bizdə bilmirəm heç var, yoxdur. Yani 4V'de ola ola gördüğünüz gibi çok qəşəng gedir. Yani çok, bir de onu qeyd edeyim ki biz işimizi bilirik. Deyəcəksiniz siz niye? Yani biz işimizi ona göre bilirik ki bunu evvelden 2V'de ilə zaten sürmədik. Yoxsa çoxdan hansı otluğun içinde indi uzanmışdıq özümüz üçün. Yani 4'ü çəkə-çəkə maşın beləntisini elədi bizə, attı bilən beləntisini. Sürətimiz də yaxşıydı, onu da qeyd edeyim. Və tunel. Ben sevdiğim. Kısacası kardeşim, yani işte bizden bir gün F90 alsanız bu videoya bakın. Onu qeyd edeyim ki, sürme istiyorsunuzsə standart D rejimində sürün. Çünkü artık texnologiya o qədər inkişaf eləyib. Yani insandan tez atır. Yani mexanikası olsa, yani siz gedəcəksiniz bunu. Ama partlatmaq, gic-gic işler görmək istəyirsə, Malakanda fırlanmaq istəyirsə, onda mütləq manuala aldınız, yani buna, Tiptronikaya və partlada geçsiniz. Sən çözmüsən də sən bu işi. Yani hal-hazırda artık çekimimiz bitir. Mən yalandan güya hələ bitmiyib deyə sürürəm, sürmək bəhanəsi ilə. Torksat da belə maraqlı oynayır burada. Tunel ən sevdiyim. Ateş açırıq. Cin yırcan da. Belə M5 F90 sürətli ailə sedanı ailəli adam rahatlıqla bu maşını alar sürər. Yani kalesko qoymağa da yerimiz var. Bu söhbət heç bu videoda eləməli deyil, eləməsin də. Amma neysə. Dəyişmir ya. Ve belə, bu da size BMW M5 F90 hayallarımın maşını olabilir. Ama kupe olsaydı daha yaxşı olardı. Neyse, videomuz bu kadar. Videonun zahmet olmasa beğenmeyi, kanala da abone olmayı unutmayın. 100 bin olmağımıza çok az bir vaxt kalıp desteğinizi gözlüyorum. Maşın hayatı.